Mənim düşündüyüm, Əbülfəz Elçi bəydən gördüyüm milliyyətçilik bəzi adamların hansı fanatizmə, irticiya? Bütöv Azərbaycan Ocaqları Azadlıq Hərəkatının lideri Əbülfəz Elçi bəyin ad günü ilə bağlı anım mərasimi keçirdi. Həmən əzbahalar, həmən sülsalar. Tədbirdə ictimai-siyasi xadimlər, ziyalılar, media nümayəndələri iştirak edirdi. Həmən xeyli qurban, həmən. Əbülfəz Elçi bəylə bağlı xatirələr danışıldı. Tədbir bədii hissə ilə davam etdirildi. Sana kalem içinde aynam.